İnternetten bağladı. Canlı verilmiş hem şöyle. Az gideyim. Her şey gideyim. Bizim dəvətimizi qəbul edib Cənnəbat torpağına təşrif gətirib.
Hamımızın adından Hacıya təşəkkür edirəm. Və ona inanmağım Seyyid bizim əzizimiz, qardaşımız Seyyid Peyman ki, məddahımızdır, Əhlibeyt aşiqidir. Ona da xoş gəldin deyirik. Hamımızın adından Seyyidə də təşəkkür edirəm. Və Hacı ilə gələn bütün heyət üzvlərinə, mömin qardaşlarımıza, cəllabatlar adından hamısını salamlayırıq, hamısına da təşəkkür edirik. Hacı Şahin tərif eləməyə, tanıtılmağa ehtiyac yoxdur ki, hamımızın anlıyorsunuz ki, gəlmişsiniz. Amma mən bir neçə dənə Hacının barəsində ki, istəyirəm bir sözlər deyən. Hacı Allah canı salama dələsin, onun gözəl nitqi, fəsahət və bəlağəti, Əhl-Beytə olan eşki məhəbbəti və Azərbaycanda tanınmış, seçilən, sayılan ruhanilərdəndir. Onun o gözəl, fəsahətli, bəlağətli sözləri, söhbətləri xüsusən Azərbaycan xalqının məhəbbətini qazanıb, xüsusən gənclərin məhəbbətini qazanıb və siz əzizləri də ki, elə ona olan məhəbbət bizim dinimizə olan məhəbbətimizdir, Allaha olan məhəbbətdir. Tüm Ad Şahinin bu nitki, fəsahəti, fəlaqəti nə ilə bağlıdır? Dinlə bağlıdır. Quran ayələri ilə bağlıdır. Əhl-i Beyti tərk edir, gözəl bir şəkildə tərk edir, tanıdırır. Ona olan məhəbbət əslində dinə, Allaha və Əhl-i Beytə olan məhəbbətdir. Və sizi də bu məhzidə dəvət edən, gətirən, bu istihamlı məhzisin qurulmasında sizin hər bir üzün zəhməti var. Xidmət göstəribsiniz, kəndlərdən, uzaq yerlərdən, başqa rayondan, şəhərdən gəliblər, əzizlər. Hamımıza təşəkkür və sizi də bura gətirən sizin qəlbinizdə olan Əhl-Beyt eşqi məhəbbətidir və bizim Cəllabat torpağın bərəkətindəndir ki, sizin kimi Əhl-Beyt aşiqləri yetişdirir. Və bu bərəkətli torpaq bu günlə bağlıdır. Bu torpaq çox böyük şəxsiyyətlər yetişdirir, alimlər yetişdirir, böyük dahi şəxsiyyətlər yetişdirir. Mir Məhəmməd ağalar kimi böyük-böyük seyyidlər yetişdirir. Onun gözəl ehtiramı, onun elmi, onun təqvası, onun səxavəti, Peyğəmbərə layiq olan, onda olan bu sifətlər bu günə qədər onu yaşadır. Cəllabat torpağı Şeyh Qudrətullahlar yetişdirib, Ayətullah Şeyh Qudrət. Ondan sonra Şeyh Məhəmməd Allah ruhları şad eləsin. Və onlar kimi nə qədər böyük-böyük din xadimləri, xüsusən bizim dövrümüzdə, müasirimizdə Molla bəylər, Allah ruhu şad eləsin, belə böyük şəxsiyyətlər yetişdirir və siz də, biz hamımız o şəxsiyyətlərin hamısının bərəkətindən istifadə eləmişik və bu günləri bu Əhl-Beyt məclisinə təşrif gətiribsiniz. Hamımıza, bir-birimizin tək-tək üzə hamımıza təşəkkür edirəm. Allah hamımızdan razı olsun. İnşallah məclisimizin gedişatı qüzur olacaq ki, məclisin ilk açılışı Hacı İlkin qardaşımız, Qari Qur'anımız, inşallah Qur'an ayələrin ilavə edəcək Hacı İlkin də bizim Azərbaycanda seçilib sayılan qarilərdəndir. Deyirəm, cəllabat yetişdirir, bax, bu cür qarilər də yetişdirir. Bizim məclisimizdə bizim böyük ruhani əzizlərimiz, qardaşlarımız əyləşirlər. Hamısına təşəkkür edirlər. Allah hamısından razı olsun. Hamısı gəliblər məclisdə iştirak edirlər. Hacı İlkin qardaşımızın olan o qiraəti, fəsahəti, onun o gözəl Qur'anı tilavət eləməyi Azərbaycanda o da seçilib sayılan insanlardandır, qarilərimizdəndir. Allah onun da vücudu bibəla eləsin. Bu cəmir ruhanilərimizin səlamətçiliyi ilə və öz səlamətçiliyi üçün və hazırız özəm Hacı İlkin inşallah qardaşımız Quran oxuyacaq, onun da səlamətçiliyi ilə gözəl Məhəmmədi səlavat eləyir. وَسِيقَ الَّذِينَ اتَّقَوْا
Allah hamımıza razı olsun. Sakitliğe riayet edeyen kardeşlerin emrati için selavat edeyim. Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alamin. Essalatu vesselamu ala Resulillahil amin. Habibi Allahina ve Habibi nüfusina Ebil Gasimil Mustafa Muhammed. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Ve ala ehli beytihi tayyibinel tahirinel masuminel mükerremin. Sihimel hucca Fakiyyatillah il azim. روحي وأرواح العالمين لتراب مقدمه الفدا ولعنة الله على أعدائهم أجمعين من الآن إلى قيام يوم الدين أعوذ بالله من الشيطان الرجيم رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي همزي سلاميرم الله Bu məclisdə iştirak edənləri gələn qədəmlərini var eləsin. Allah sizi hifz eləsin ki, belə Xanım Fatimə Zəhra məclisində belə bir məhəbbət və ehtiramla yanaşırsınız. Çox arzulayırdım bu məclisdə iştirak edeyim. Allah qismət elədi. Cəllabat torpağında sizin huzurunuzda olar. Mən burada olmuşam bir neçə dəfə, amma bir məsciddə, heç bir məclisdə iştirak eləməmişdim. Və sizinlə Allaha, dinə, imana, əhl-i beytə bağlılığınız dillər əzbəridir. Bu müqəddəs torpaq, sizin yaşadığınız torpaq həmişə dəyərlərə bağlılığı ilə seçilib və Əhl-i Beyt məhəbbətini ən çətin sınavlardan, zamanlardan yaşadıb bugünə çatdıran yerlərdən biri də Cəlilabaddır. Hacı qeyd elədi ki, böyük alimlərin məskənidir, məddaqların məskənidir və bizim üçün böyük iftixardır, həqiqətən. Mən çalışıram, heç vaxtı boğazdan yuxarı söz danışmayayım. Yəni, elə hər yerə gedəndə səbəbsiz yerə kimsə təhrif eləməyim. Amma həqiqətən də sizə hörmətim, saygım, mələfətim çox böyüdür. Allaha da şükür edirəm ki, bu görüşü bizə qismət elədi. Bu görüşün təşkilində vasitə olanların hər birinə təşəkkür edirəm. Qonaqpərvərliyinizə görə hamınıza minnətdarımı bildirirəm. Hacı Mahmuda təşəkkür edirəm. Bütün bu tədbiri təşkil edən, zəhmət çəkən insanlar, ayaq üstə dayananlar, bayırda dayananlar, bu qədər yəni məşəqqətə, çətinliyə dözüb Xanım Fatimə Zəhra məclisinə gələnlərin hər birinin əlindən ayağından öpürəm. Minnətdarlığımı bildirirəm ki, lütf edib qədəmlərinizi bizim gözümüzün üzərinə qoymuşsunuz və mənə böyük bir minnətdir, böyük bir şərəfdir ki, sizin huzurunuzdayam. Mənə dedilər, biraz çox danış, amma istəmirəm sizi çox əziyyətə salım. Yəni, burada sizinlə çəkin vəziyyətlər görürəm, insanlarla yaxşıda durum. Çalışaram fikrimi, çalışaram yığcam, ifadə edeyim. Amma qardaşlar, əmr elədilər, buyurdular ki, biraz danış. İndi qalmışam belə ki, çox danışım, ya az danışım. İnşallah söhbət əsnasında baxarıq ki, söhbətimiz hansı istiqamətdə yedir. Sonra Seyyid Peyman, dəyərli əhl-i-beyt mərdlarımız inşallah öz gözəl səsi ilə, avazı ilə, baş nəfəsi ilə məclisimizə zinət verər. Hazırçılar da Quran qarımıza təşəkkür edirəm və Allah onun üçün duyurlar ki, Allah onun Quran içərindən ayrı salmasın. Tam Fatimə Zəhra məclisidir. Doğrudan da şərafətli məclisdir.
14 məsumun içində özünə məxsus məqamı olan bir xanımın adına təşkil oldu bu məclis. Yəni Həzrət Fatimənin adı çəkiləndə o 14 nəfərin 13-ünün diqqəti o məclisdə olub, xanımın öz diqqəti də ki, öz yerində. Həzrət Fatimə imamlar anasıdır, əyimədir. Peyğəmbərin qızıdır, eyni zamanda Peyğəmbərin anasıdır, Ummu Əbihadır. Peyğəmbərin bir qıza, öz qızına, atasının anası deməsi bizim uşaqlarımıza anam deməsi kimi deyil. Hər bir ata uşağına deyər anam. Amma Peyğəmbər sözü مَا يَنْتِقُ عَلِ الْهَوَى اِنْ هُوَ اِلَّا بَحْرٍ يُوحَى O, özündən heç nə danışmır. Onun danışdığı söz ancaq vəhddir, Allah sözüdür. O ki, deyir, bu atasının anasıdır, vaxt yoxdur izah eləməyə. Amma bilin ki, dərin irfanı mənası var o sözün. Dərin irfanı mənası var ki, Fatimə atasının anasıdır. İzah eləmək birinci mənim mərifətimdən çox yüksəkdir. Mənim başa düşdüyüm məsələ deyil. İkincisi də nitqim mənim bu həqiqətləri burada çatdırmağa acizdir. Bir xanımın məclisinə toplaşmışıq ki, Peyğəmbər onun barəsində Əhl-i Beyt qurur ki, o Qədir gecəsi kimidir. Təsəvvür edirsiniz, Qədir gecəsi kimidir, nə deməkdir? Qədir gecəsi Allahın sirridir. Qədir gecəsi elə bir gecədir ki, Peyğəmbərinə Allah buyurur ki, وَمَا أَدْرَاكَ مَا لَيْلَةُ الْقَدْرِ Sən nə bilirsən ki, nədir Qədir gecəsi? Yəni, o bir sirdir. Deyir ki, kim Qədir gecəsinin sirrini anlasa, Fatiməni tanıyar. Hanım Fatimə-i Zəhra böyük bir məqam sahibidir. Yaratılış səbəblərindən biridir, xilqətin səbəbidir. Bizim hər birimizin var olmağımızın səbəbidir, nəfəs almağımızın səbəbidir. Ona görə də onun məclisində iştirak eləmək böyük bir fəzilətdir, şərafətdir və burada oturduğumuz dəqiqələr əminəm ki, hamımızın ən ömrümüzün mənalı dəqiqələri, anları sayıla bilər. Yəni, şübhəsiz belədir. Ahirətdə insan dünyadan köçəndən sonra həsrət çəkir də, həsrət çəkir. Bəzi insanlar Allahdan istəyir ki, Rabbir cəuni illahi qayıtar məni dünyaya. Qayıtmaq istəyirlər nə üçün? Daha çox yemək üçün? Xeyr. Daha çox içmək üçün, çox gəzmək üçün? Yox. Qayıdırlar ki, istəyirlər qayıtsınlar salih əməl yerinə etmək. İstəyirlər qayıtsınlar bu məclislərdə sizinlə bir yerdə iştirak eləmək üçün. Mən hədisdə görmüşəm, qiyamət günü, bəhsə indi başlayacaq, bunu müqəddimə kimi danışıram. Qiyamət günü Həzrət-i Fatimənin məqamı tanınacaq, bütün insanlar Həzrət-i Zəhranın əzəmətini görəcəklər. Həzrət-i Zəhra hamıya şəfaət edəcək. Peyğəmbərin dilindən bu hədis buyurur ki, bir məqam olacaq qiyamət günü. Yəvəddül xəlai ənəhum kənu fatimiyyin. Bütün yaranmışlar bir arzuda olarlar. Kəş biz də Fatimilərdən olardıq. Fatimiyyəni keçirənlərdən, bu məclislərdə iştirak edənlərdən, Həzrət-i Zəhranı sevənlərdən olardıq. Yəni, bu elə-belə məsələlər deyil. Qiyamətdə insanlar uzadan fəryad edir ki, kəş Fatimilərdən olardıq. Elə ki, görərlər, Fatimə onu sevənlərə şəfaət edir. Ona dəyər verənlərə şəfaət edir. Hamının əlindən tutub ricat verir. O zaman hamı arzulayan ki, kaş biz onun yolunu gedənlərdən olardır. Bir mövzu haqqında bir neçə dəqiqə vaxt uzalmaq istəyirəm. Nə qədər çətin olsa da, xaric edirəm biraz artıq diqqət edəsiniz ki, siz diqqət edəndə mənim işim asanlaşır və maşallah da ki, diqqətlə məni dinləyirsiniz. Mənə xəzalət verirsiniz, bir daha deyən sizin simosa baxanda, sizin bu mənə göstərdiyiniz məhəbbətə baxanda Allah şahiddir, and olsun Allaha xəzalət çəkirəm, and olsun Allaha ki, xəzalət çəkirəm və Allaha da deyirəm ki, sən bilirsən mən buna layiq deyirəm, bu məhəbbətə, bu hörmətə, bu sevgiyə özünü layiq hesab eləmirəm. Allahdan arzu edirəm, xanım Fatimə-i Zəhra hörmətinə Allah qiyamətdə məni sizin yanınızda, bizi bir-birimizin yanında, hamızda Əhl-i Beytin yanında xəzalət eləməsin. Bir yerdə mən dünən Şirvandaydıq, elə bir məclis idi. Mən bir mövzuda danışdım, istəyirəm bu mövzuda bugün burada da danışam.
bir kadar da açmasıyorum mevzunu. Öyle mühim hesap edildiği mevzudur. Öyle bir mevzudan danışmasıyorum ki bizim var olmamızın esas mevzusu hesap edirəm bunu. Mən elə müqəddiməsiz nə demək istəyirəm, onu istəyirəm sizə deyim ki, yaradılışın, xilqətin, var olmağın əsas mövzusu insanın yaxşı olması deyil, yaxşı qalmasıdır. Bir insanın mümin olması, ibadət eləməsi, namaz qılması, oruç tutması hünər deyil. Axıra qədər bu yolda sabit qədəm olması hünərdir. Axıra qədər qalması hünərdir. Çox adam dinə gələ bilər, ibadətə gələ bilər. Amma maraqlısı budur, görək axıra kim qalacaq, sona kim qalacaq. Zəmanə, dünya kimi xarab edəcək, kimi xarab edəməyəcək. Bu çox mühüm mövzudur. Mövzu bu deyil ki, insanlar dinə gəlsin. Mövzu bu ki, insanlar dində qalsın. Mövzu bu deyil, insanlar dindar olsun. Mövzu bu, insanlar dindar qalsın. Mövzu bu deyil, insanlar yaxşı olsun. Mövzu budur ki, insanlar yaxşı qalsın. Axıra qədər. Əlləzinə qalu Rabbunə Allah Qun məstəqamu Quran ayəsidir. Əllədinə qalu Rabbun Allah. O kəslər ki, dedi Rəbbimiz Allahdır. Bu günər deyil. Rəbbim Allahdır. Qalıca vurur. Qun məstəqamu. Sonra möhkəm diyandılar. Sözün üstündə möhkəm diyandılar. Axır nə olur? O adamlar ki, dedi və dedi sözündən dönmədi. Var dövlət, sərvət, dünya, onları haqdan azdırmadı. Axıracan qaldılar, nəticəsi nədir? Təkənəzzəl əleyhimul mələikə, əllah təxafu və lə təxzəlun. Allah mələklər nazil edir onlara ki, qorxmayın və üzülməyin, narahat olmayın. Allah o kəslər ki, dedilər və sonacan möhkəm diyandılar. Axıra qədər möhkəm qaldılar, Allah onlara mələk nazil edir. Dünən bu məclisdə dedim, burada sizə deyim. Bir adam sizə bir söz verir. Deyir ki, olan işi görəcəm. Siz belə bir söz deyirsiniz ki, halaldır, kişi mənə söz verdi, xeyr. Siz deyirsiniz ki, filan kəs mənə söz verdi, görək sözün üstündə duracaq ya. Sözün üstündə dursa, deyirsiniz halaldır. Söz dedi, sözün üstündə dayandı. Yoxsa söz verməyə nə var ki? Söz verməyə asan məsələdir. Bir adam dinə gəlibsə, ibadətə gəlibsə, hələ söz verib. Axıra qədər qala bilsə, Allah deyir, əhsən, kişə qalsan ki, sözün üstündə diyana bildin. Dediyin sözə əməl elədin. Bu çox mühüm məsələdir. Adamların yaxşı olmağı hünər deyil. Çünki Allah insanları yaxşı yaradır. Allah insanlara gözəl təbiət verir, fitrət verir. Quran ayələrinə baxın, mən özümdən bunu demirəm. Ləqəd xələqnəl insan ki, əhsəni təqdim. Biz insanı ən gözəl biçimdə yaraddıq. Biz insanı gözəl yaraddıq. Sümmə rədədnahu əsfələ safilin. Sonra onu, alçaqların alçaq edərik. Yəni, yaradılış etibarilə, xilqət etibarilə insan gözəl yaranır, yaxşı yaranır. Bu baxış çox mühümdür. Bu çox vacib baxışdır. Mən dünənki söhbətimdən bəzi hissələri təkrar edəcəm, amma söhbətim onu təkrar eləmək deyil məqsəd. Amma burada da deyəcəm. Yaradılışın ilk dastanı hansıdır? Yaradılışın ilk dastanı hamı bilir. İnsan yaranan kimi birinci dastan şeytanla Adəmin dastanıdır. Allah Quranında qeyd edir. Şeytanla Adəmin dastanı nədir? Bir Allaha ibadət edən məxluqun yolundan azmasından danışır. Əvvəldən azın deyildi ki, Allah'a səcdə edirdi. 6000 il Allaha ibadət edirdi. 6000 il.
hədislərdə var. Adəm yaranan kimi yaxşı qala bilmədi, körqandı, xarab oldu. İçində bir xarablığı vardı, gözlü göstərdi. Sizcə Allah bunu niyə qeyd edir Quranda ki, biz elə belə işləyir ki, belə bir şey olmuşdur, deyil. Allah bizə bunu çatdırmaq istəyir ki, bax, əsas mövzusu yaxşı olmaq deyil, ha. Yaxşıların çoxsu xarab olur. Əsas mövzusu budur ki, son nəfəsdə qədər haqq yolda möhkəm dayanasan. Kəl-cəbəl-ir-rasiq, hədisdə var, mömin möhkəm dağ kimi var. Yer, külək, yağış onu yerindən tərpətməz, onu oynatmaz. Cəmat belə baxmır, deyir, filan kəs namaz qıldı, bərəkəllah. Namaz qılmağa bərəkəllah düşmür. Namaz qılmağa bərəkəllah düşmür. Sona qədər əlində saxlaya biləcək ya yox. Axırda, axır nəfəsində imanla özə denən bərəkəllah. Havalısın, istəyirsən. Həzrət-i Musa aleyhissalam Allahdan soruşdu ki, var, cəmat mənə deyir ki, cəmanmət kimdir, cəmanmət yəni kişi kimi kişi alır. Musa aleyhissalam soruşdu, deyir, var, cəmatı maraqlandırır ki, sənin gözündə kişi adam kimdir? Biz deyir, lan, kəs kişi adamdır, yaxşı oğlandır. Sənin gözündə yaxşı oğlan, kişi adam kimdir? Allah Musa aleyhissalam Allaha ərz elədi. Allah sadə, amma mənalı cavab verdi. Buyurdu ki, ey Musa, mən insana təmiz ruh var, bəhş eləmişəm, tərtəmiz ruh. O ruhu mənə təmiz qaytara bilsə kişi adamdır. Təmiz qaytara bilsə. Həyatın imtihanlarından üzü ax çıxa bilsə. Son nəfəsində adamlar onu belə qarşılırlar. Xoşbəxt o adam, canı bədənindən çıxanda Allahdan nida gəlir. Ya əyyətü həmin məhzul mutməhinlə. İrci'i ilə Rabbiki radiyyətən qardiyyə. Fədxuli fi ibadi, vədxuli cənnəti. Ey aram olmuş nəfs, can, ruh, dön Rəbbüvə tərəf. Xoşbəxt adam, qab adam, Allah deyir. Dön Rəbbüvə tərəf, ömrüm bitti, 50 il, 60 il, 70 il, sənə ayrılan möhlət bitti, indi sondur, ayrılırsan dünyadan, dön Rəbbüvə tərəf. Amma necə dönürsən? Radiyyətən mərziyyə, bir halda sən Allahdan razısan, Allah səndən razı. Fədxuli fi ibadi, daxil ol bəndələrinin cərdəsinə. Bəndələri kimdir? 14 məsum. Hədisdə var, can verəndə mömin gözünü yumar, qorxar can verməyə. Allahdan nida gələr ki, bax gör, kim gəlir başın üstünə. Gözünü açar, baxar, başın üstündə nurlar görər. Allah deyə tanıyırsan bunları, bu Peyğəmbərdir, bu Əlidir, bu Fatimədir, bu Həsəndir, bu Hüseyndir, aleyhissalam. Bu mənim əziz bəndələrimdir. Daxil ol onların cərcəsinə. Nə xoşbəxt ol insan ki, bir ömür ya Zəhra desin, axır nəfəsində hanım Fatimə Zəhra gəlsin başın üstündə diyansın. Bir ömür ya Hüseyn desin, ya Hüseyn desin, Hazır İlkin bir ayə okudu. Bu mənim yadıma düşkün söz. Hazır İlkin çox gözəl ayələr, Quranın bütün ayələri gözəldir. Deyir ki, iki dəstə haqqında danışılır. Allah deyir, çəkə-çəkə, Quranda buyurur, çəkə-çəkə dartıb aparalılar kafirləri cəhənnəmə tərəf. Bu yandan da deyir, möminləri də dartıb çəkə-çəkə cəhənnəmə tərəf aparalılar. Təfsirçilər deyir ki, cəhənnəmə çəkə-çəkə aparmaq başa düşdü, getmək istəmir. Cəhənnəmə kim getmək istəyir, məcbur aparalılar. Bəs bu nədir ki, deyir, cənnətə də məcbur aparalılar? Təfsirçilərdən biri İmam Sadiq əleyhissalamdan hədis gətirir. Deyir ki, elə ki, mömin məhşərə daxil oldu, İmam Hüseyn əleyhissalamla görüşər. Elə ki, gözü İmam Hüseynin cəmalına sataşar, İmam Hüseyn buna baxar bu İmam Hüseynə. İmam Hüseynin cəmalı onu o qədər məftun eləyər, ayrılıb qopub getmək istəməz. Cənnət gözündən düşər. Cənnət gözündən düşər. Kim Hüseyni görsə orada, cənnət gözündən düşər, onun mələklər çəkə-səkə aparırlar ki, gəl, cənnət səni gözləyir. Cənnət səni gözləyir.
İnsan gəlib bu dünyaya ki, son nəfəsində görəyini olacaq. Son nəfəsində, axır məqamında, dünyadan köçən məqamda necə olacaq? Yoxsa bugün çox adam çox ibadət edər, namaz qılar, oruç tutar, əzadarlıq edər. Bu hünər deyil, bu neymətdir, amma hünər deyil. Axıra qədər qoruyub saxlamaq hünərdir. Mələklər göydə baxır, deyir, görək axır nə olacaq? Sual budur, əsas sual budur. Əsas sual budur ki, görək bizim axırımız necə olacaq? Allah bizi gözəl yaradır. Paç ruhla yaradır. Və bizim paçlığa meyil eləməyimiz hünər deyil. Və nəfsin və nasəvvaha Allah insanı canına mızır. And olsun insan canına və onu yaradana. Fə əlhəməha fucuraha və təqvaha ona düz yolu və əyrini öyrədənə, ilham edənə. Qəd əfləhə mən zəqqaha, özünü təmizləyən nizəqqaha. Və qəd xavə mən dəssaha. İnsan bir boş qab kimi dünyaya gəlmir. İnsan nurla doğulur. İmanla doğulur. İlahi fitrətlə doğulur. Bu nur hamının qəlbində var. Axıra kimi saxlaya bilsən. Allah insanı yaradanda deyir: "İnni ca'ilun fil ve izqala rabbuka lil malaike inni ca'ilun fil ardi halife." Allah mələklərinə elan edir: "Yer üzündə özünə xəlifə yaradıram." Görün insanın məqamına bax. "Ləqəd kərrəmnâ bəni Adəm." Biz Adəm övladını üstün etdik, kəramətli etdik. İnsan yeganə varlıqdır ki, Allah onu yaradıb özünü tərifləyir. Özünə tərək Allah deyib. Eşitmişsiniz. Quranda var, insanın yaradılışından danışır, axırda buyurur, Təbarək Allah əhsənül xaliqin. Allah insan, yaradanların ən gözəli olan Allaha bərək Allah olsun belə deyək, sadə dinlə tərcümə edəyək. Təbarək Allah, özü-özünə deyib, bərək Allah, gör nə yaratmışam, insan yaratmışam, insan xəlq eləmişəm. Bu insan ki, yaxşı yaranır, onun yaxşı yola gəlməsi böyük hünər deyil. Böyük hünər deyil. Bizə deyirlər, yaxşı ol. Bizə deyirlər ki, səni yaxşı yaratmışam, xarab eləmə özünü. Bilirsiniz? Xarab eləmə özünü. Günah niyə görə pisdir? Günah xarab edir bizə ona görə pisdir. Günah ruhu xarab edir. Günah ona görə pisdir. Bizim günaha ehtiyacımız yoxdur. Ələl-əsələm ürkik, ma nəhə Allah subhanəhə ən şeyin illa və əvnə ən. Bir Allah nədənsə çəkindiribsə insanlar, ondan ehtiyacsız edir. İnsanın ehtiyacı olan şey ona haram olmaz. Nəyə haram deyirsə, sən ona ehtiyacın yox. Əgər ehtiyac hiss edirsənsə, dənə ruhun xarabdır ki, sən xarab bir şeyə ehtiyac yaratmışsan. Mümkün deyil. İnan, Allah bizə çox dəyər verir. Biz bunu bilsək, öz qəlbimizi bilərik. Öz qəlbimizi bilərik. Ələl-İslam bizə qiymət müəyyən edir. Hər şeyin qiyməti var da. Ələl-İslam bizə qiymət müəyyən edir. Buyurub ki, sənin ən aşağı qiymətin cənnətdir. Cənnətdən aşağı özünü nəyə satsın, uzun satmışsan. Ən uca qiymətin nədir? Uca qiymətin Allah deyir, sənə özümü verərəm. Özümü, görün insan kimdir, hansı məqala layiq olur ki, Allah bir sənə özümü verərəm. Biz ki namaz qılırıq, Allah bizə deyib namaz qılın. Niyə görə? Bizim dəyərli olduğumuz üçün. Bizə dəyər verir, bir namaz qılır. Azan vaxtı başqa canlılar namaz qılır, yox. Üzür istəyirəm sizdən, çox-çox üzr istəyirəm. Tələsuz işində bu canlılar, başqa canlılar. Namaz vaxtı azam verilir Allah-u Ekber deməkdə, Allah sənə deyir ki, sən üstünsən, sən ayrı olmamdan gəl, sən üstün yaratmışam. Sən başqa aləmdən ayrılırsan, gəlirsən mənim huzuruma. Allah bütün günahları ona görə bizə qadağan edir ki, hamd olsun Allaha, bəziləri ilə başa düşür ki, Allah bir dünyada əziyyət çək, ahirətdə sənə cənnət verəcəm, xeyr. Allah bunun üçün haramı, qadaranı bunun üçün tətbiq eləmir ki, zəziyyət çəkək. Allah bizə layiq olmayan, yaraşdırmadığı işlərimizə qadaran edir.
Allah heç olar ki, düşünmüşsünüz ki, ana Allah'ı haram elədiklərinə görə sevər. Deyəsən ki, çox təşəkkür edirəm ki, mənə bunu haram elədirmişsin. Nə deməkdir bu? Valideyn övladını sevdiyinə görə, ancaq ona hədiyə alır ki, valideyn övladını sevdiyinə görə ona bəzi şeyləri qadağan edir, bunu eləmək olmaz. Bu qadağa nədən doğdu valideynin övladına sevgisindən. Biz də Allahın sevgisini onun qadağalarında hiss eləyək. Deyək ki, sən mənə nə qədər çox istəyirsən ki, mənə layiq bilmirsən bu günahı eləmək. Biz ancaq Allah'a sən şükür edirik. Siz bizə bir şey gələndə deyir, şükür sən mənə bu gün plan edən getirdin. Buna da şükür eləyək, bu da neymətdir. Amma ən böyük məhəbbət Allahın qadağalarında gizlənir. Biz qadağaları yük sayırıq, amma yük deyil. Allah bizi layiq bilmədi, biz sənə yaraşdırmıram, ayıb sənin üçün, yükü görmə. Günahın mənası budur. Səni məxluqatın əşrəfi yaratmışam, üstünü yaratmışam, sənə ayıb bu yükü görmə. Əl-qeybətü, cuhdül aciz, qeybət niyə haramdır? İki nəfər oturub, birini eybini danışır, yoxsanını danışır. Niyə görə bu qeybət haramdır? Buyurur, acizlərdir. Aciz adamlar qeybətindən öz acizliyini gizlədərlər. Öz bir şeyə çatmıyor həyatda. Bir şey yoldan bir şey nail olub, oturub onun üçün danışır, öz acizliyini onu gözdən salmaqla gizlətmək istəyir. Ona görə deyir, eləmək. Təkəkkür deyir, alçaq adamlarmış gibi. O adam ki, ruhunda alçaqlıq var, özünü böyük göstərməklə istəyir ki, alçaqlığı gizlətsin. Fikir verirsinizsə, bütün günahların hamısı İnsana, insan ruhuna yaraşmadı bundan günah beyan etdi. Haram buyuruldu. Adam özünə dəyər versə, adam deyər, mən günah eləməyim. Ay, hayır, mənim ruhum xarab olar. Bir qiymətdə əşyə olur, onu necə qoruyur, tozdan da qoruyur. Ruh da belə toz götürür, sızılır, xarab olur. İnsan bilsə ruhu nə qədər qiymətlidir, günahı özünə rəva bilməz. O adamlar ki, özünə dəyər verib, 14 yaşında ustad Aydullah Bəhzətin qəlb gözünü Allah açdı. Çünki uşaqlıqdan özünün dəyərini bildi. Həzrəti Yusif əleyhissalam özünün dəyərini bildi. Züleyxa bütün üstünə parça atanda Yusif dedi ki, sənin bütün üstünə parça atanda görmüşsə, mən Allahımdan gizlərə bilmərəm. O mənə baxır, mən dəyərliyəm, Allahın diqqət mərkəzindəyəm. Öz dəyərini bildi Yusuf oldu. Kimlər ki, özünə qiymət verib böyük adam oldular? Kimlər ki, özünə dəyərsiz bildi? Deyin, əşi, mən kiməm ki? Mən kiməm, bu təvazökarlıq deyil həmişə. Həmişə təvazökarlıq əlamət deyil. Allah bizə dəyər verir, qiymət verir. Biz sərmayə ilə doğulmuşuq. Biz boş qabla dünyaya gəlməmişik. Və çalışaq ki, aqsaqqallardan hamımızdan üzr istəyənlər nəsihət eləməyə səlahiyyətim yoxdur. Amma xanım Zəhram əzizsin, bu sözlərin eşidilməsinin məncə faydası olar hamımız üçün. İş növbə özümə deyirəm, hər gün dua edirəm ki, Allah aqibətinizi deyəcəksiniz. Bu duanı öyrənin unutunuzda deyərlərsiniz. Allahümme əcəl əvaqibə umurina xeyra. İlahizm işimizin axırını xeyir edə. Ustad Mərəşi Nəzəf böyük arif idi. Hər gün evdən çıxanda, hər gün, mən oxumuşam, hər gün bir evdən çıxanda ağlaya-ağlaya əlini duaya qaldırırdı. İllah, sən andı edirəm 14 məsumun haqqına, axşam məni evə qaydanda imanla qayıtlar. Axşamacan imanını qoruya bilir. Hər gün, hər gün. Xüsusilə axirə zamanda Peyğəmbər buyurur, zaman gələr ki, imanı qəlbdə saxlamaq, köz parçasını əldə saxlamaqdan çətin olanır. İnsanların imanını dünya yüyü aparar. Peyğəmbər buyurdu ki, siz imtihan olunacaqsınız, necə ki, sürmə gözdə imtihan olunlar. Dedilər, sürmə gözdə imtihan olunlar, nə mənada? Sürməni çəkən bilir. Nə vaxt çəkib, amma sinirəcəyi vaxtı bilmir. Eləcə də bir zaman gələr, kişi indi imandadır, bilməz axşama imanı qalacaq yoxsa yox, bilməz. Səhər imanla doğular, aylar axşam imansız olar. Elə bir zaman gələcək burada. O zamanın möminləri, Peyğəmbər buyurdular, mənim qardaşımdır.
Peygamber belə dua elədi. Dedi, Allah, məni qiyamət günü qardaşlarımla görüşdür. Sahabələr dedi ki, ya Rəsulallah, bizi mi nəzərdə tutursan? Qardaşlarım gizlidir, yox, sizlərin sahabələrimsiniz. Mənim qardaşlarım altı rəzzalanda yaşayacaq. Onlar məni görməyib mənə iman gətirənlər. Kağız üstündə mənim hədislərimi oxuyub mənə iman gətirənlərdir. Bax, gəlmişsiniz bu hədisləri mənim dilimdən eşidirsiniz. Görün, din nə vəziyyətdədir ki, bu sözləri mənim üçün sizi danışır. Amma siz iman gətirmişsiniz. Peyğəmbər bu ki, onların qiyməti sizdən çoxdur səhabəsinə. Siz mənim minbərimin altında oturmuşsunuz, görün deyilədilər Peyğəmbərin ailəsinə. Öz minbərimin altında oturanlar. Amma mənim qardaşlarım axirə zamanında gələr. Onlar məni görməyə mənə iman gətirmiş şəxslər. Mövzu yaxşı olmaq deyil, mövzu yaxşı qalmaqdır. Yaradılışın əvvəlində iki dastan var. Bir şeytanla Adəmin dastanı, bir Qabillə Habilin dastanı. Hər ikisində fikir verin, ikisində də yaxşılar pis olur. Möminlər hazır. Şeytana mömin deyirsən, mömin bu mənada deyirəm ki, şeytan ibadət edirdi. Şeytan namaz qoyurdu, Allahla danışıq qoyurdu. Azlıyor onlar. Qabil necə Adəmin oğlu? Qabil qurban gətirmişdi kəsbələ. İbadət edirdi. İki dənə dastan danışır Allah xilqətin əvvəlində. Yəni, bizə mövzu verir. Bir geri yaşayış başlayır, start verilir yaşamağa. Başlanmışda deyir ki, iki dənə dastan qeydirəm, hər ikisində əvvəl yaxşı oldu, sonra xarab oldu. Ona görə ehtiyatlı olun. İmanınızdan ehtiyatlı olun. Şeytan sırat-ı müstəqilin kənarındadır. Şeytanın hədəfi hədislərdə var, möminlər, sizsiz. Ələl-əsələm diyor ki, şeytanın oxunun hədəfi sizsiz, günahkarlar deyil. Onlar onun yolunda qalansızlar. Bu yüzünü səfərbər edib sizi azdırsın. Oğruları görmüşsünüz. İlk varlarla tanışsan onun evindən oğruyum. Siz əlində bir şey düşdün. İman oğrusu olan şeytan imanlı qəlblərə vəsvəsə edir. İmanlı qəlbləri yoldan çıxartmağa çalışır. Ona görə də zaman keçdikcə diqqətli olmağımız lazımdır. Mən sözünü yavaş-yavaş keçim məsbələ zəmidir. Quran-ı Kərimdə 257 dəfə səhv eləmirəmsə yadında qalan rəqəmdir. Allah imandan danışır. İmandan danışır. Cəmi səhv eləmirəmsə 13 dəfə. Quranda aminu əmri var. Aminu nədir? Yəni iman gətirin. İman gətirin əmri Quranda 13 dəfədir. Cəmi. Bu rəqəmlərə diqqət edin. Əlləzinə amənu, ey iman gətirənlər, iman sahibləri 250 neçə dəfə. Yəni, söhbət əsas möminlərləndir. İndi necə yerdə deyib mənə iman gətirin? Cəmi 13 yerdə. Deməli, iman gətirin əmrinə o qədər ehtiyac yoxdur. Uşağa deyərlər süd əmələ ki, ay uşaq, süd iç. Süd içmək onu təbiyyətdir. İmanla, dinlə, ruh arasında da belə bir əlaqə var. Deyməsələr, kənardan toxunmasalar, xarab eləməsələr, imana tərəf ruh öz-özünə yönəlməlidir. Ona görə də iman gətirir sözünə ehtiyac yoxdur. Və 13 dənəni, diqqətli olun, nə deyirəm, 13 dənənin 12-sində Allah möminlərə müraciət edir, deyir ki, iman gətirin bizə. Ya eyyuhəlləzinə amənun, aminun, ey iman gətirənlər, iman gətirin. Ey iman gətirənlər, iman gətirin. Yəni, iman bir dərəcə deyil, yuxarı baxın, imanda yuxarı baxın, yüksəyə baxın, bir mərtəbədə qalmayın. Hər gün namazda deyirsən, ehdinə sıratəl müstəqim, bizi doğru yola yönəl. Bənsən doğru yolda deyirsən, namaz qursan. Deyil, doğru yolun dərəcələri var. Pillə-pillədir. Hər gün gələk bu doğru yolun pilləsini artırasın. Hər gün artırasın. Bir arifdən soruşdular ki, bir duam qəbul olsa, desələr, bir duam qəbul olur. Hansı duam edərsə, bir arif yox. Neçə arifdən bunu soruşurlar? Allah desə ki, bir dua ilə son 100% qəbuldur. Hansı duam edərsən, sizdən mən soruşuram, ürəyinizdə deyil. Bir dənə dua 100% qəbuldur, nə edərsən, o ariflər cavab verdi ki, deyərəm ki, var, axrımı xeyirəm. Çox mühümdür. Axrımı xeyirəm. Bugün xanım Zəhranın vəzisində görüşmüşük. Xanım Fatimə Zəhranın
bir duası var dediler, müziğine yazmıştı. Dediler, niye bu duanı yazmışsın? Dedi ki, her gün ben peygamberin evinde yaşardım. Her gece peygamber ağlar gözümden bir olan Allah'tan isterdi. O ne duadı? İlahi la tekilni ila nefsi terfete aynin ebeda. İlahi beni bir göz kırpımız başına koydu. Peygamber derdi. O azamette peygamber ağlaya ağlaya derdi. İlahi beni bir göz kırpımız başına koydu. Dediler, ya Resulallah, sizin de bu duaya ihtiyacınız var. Dediler, Allah nezerini çekse, ben veririm Allah. Allah bir an Yunus'un üzerinden nezerini çekti, ağlığın karnına gelmiş. Allah'ın nezeri olmasa, iki rekat namaz kılan veriyor, and olsun Allah. Allah'ın nezeri davet olmasaydı, burada gelip oturabilmezdiniz. Allah seçip getirir. Demirəm ki, gururlanaq bundan, gururlanmak için demirəm, Allah'ın nimetlerini dərkiləmək üçün deyirəm. Axirə zamanda deyirlər, bu duanı çox okuyun. Ya Allah, ya Rahman, ya Rahim, ya Müqəllib əl-Qulub, səbbit qəlbi alə dinik. Ey Allah, ey Rahman, ey Rəhim, ey qəlbləri idarə edən, qəlbimi dinində sabit edən. Bu duanı çox okuyun. Və sözümü bitirirəm, nəyələ? Sözünü geçirmek başka ama bir tane de çare yolu gösterir, bir tane sözünü. Çıkış yolu nedir? Bak böyle danışıp bir yol göstermesen diğerlerine bu saatle danışıp, ya şimdi neyi niye ki bir yolum ya? Onu da bir sözünü tamamlayacağım. Biri dine gelir, bütün göğün melekleri dikkat kesilir ki görek aklının ne olacak? Bunu bir daha dediğim bu cümleler. Şimdi bakın el ele sallallahu. Bizim mevlamızda, ağamızda. Peygamber məsciddə xutbə oxuyur, Şəbaniyyə xutbəsi eşitmişsiniz. Alimlərdə çox danışırlar. Şəbaniyyə xutbəsi Ramazan ayı haqqındadır. Peygamberimiz Ramazan ayının fəzilətlərindən danışır. Əleyhissalam durur, sual verir. O barədə danışmıram, vaxtı uzalmıram. Bir sual verir, cavabını da alır. Peygamber baxır həzrətləriyə, başlayır gözündən yaşanmaq. Ya Resulallah, gözünüz size ağlar görmesin, atam anam size feda olsun, niye ağlarız? Peygamber buyurur ki, elə bir gözümle görürüm ki, seni bu ayda, məsciddə insanların en bədbəxti qətlə yetirir. Elə bir görürüm, alnının qanı necə axır, üzünün sakalını boyayır. Bunu görürüm. Peygamber ağlayır, əlinin sualına var. Əlinin sualına var. Deyir, əfi səlamətim min dini, ya Resulallah, öləndə mömin kim öləcəm? O əli ki, Kəbənin içində doğulur, Kəbənin içində. Kəbə onun doğum edir. O əli ki, bir zərbəsi insan və cinin ibadətlərindən üstündür. O əl əleyhissalam. O Həzrət Əli ki, Peygamberin yerində yatanda hər nəfəsinin nə qədər savabı var. 300-dən çox ayədə Allah onu Quranda tərif edir. Həmin əleyhissalamın sualına bak. Ya Resulallah, mömin kim öləcəm mən? O bizim mövlamızdır. Qılınc başına dəyənlər əlidir. Dedi, fustu və Rəbbil Kəbə, and olsun Kəbənin Rəbbinə qurtuldum. Allah şükür ki, müsəlman kim öləcəm. Görün, nə qədər ruhda təvazukarlıq, sağdəlik. İnsan bak belə, biz bu ağanın dalıca şükür edirik. Erdem iki rikət namaz kılırıq, baş gözümüz ayağımızın altını görmür. Zamanda yukarıdan aşağı baxırıq, günahkarlara başka cür baxırıq. Baxma, heç kəsə yukarıdan aşağı baxma. Bilmək olmaz, bugün günah eləyən, fəsad törədən, günah içində boğulan adam sabah gələr, ən uza məqam açarlar. Sən ki bugün namaz kılıb qürurlanırsan, ola bilər Allah eləməsin, yoldan azıb ən pisədən olasın. Kərbəlada görürsünüz, bir dəstə adam var idi. İmam Hüseynin başını kəsənlər, onların başlarından biri Şimr idi. Şimr əvvəl Ələl-Əsəlamın yanında Muaviyyə qarşı vuruşub yaralanmışdı. Az qalmışdı şəhid olan Əlinin yolunda. İllər keçir, gəlir İmam Hüseynin başını bədənindən ayırır. Bu əvvəli ibadət edən, axırı belə, bu yandan da baxırsan, Züheyr kimi, Hür kimi insanlar ki, azğın idi. Axır saatlarında
ahır saatlerinde, ben Hürr'ün kabrini bir ziyaret edildiğinde Kerbala'da oturup bunu düşünürdüm ki, ulan sen işte ben kimin başı çıkabilirim, kim başa çıkabilirim? Ki bir insan Yezid koşununun başlarından biri olan ahırda başı İmam Hüseyin'in dizinin üstünde zambaya. Ve Kerbala şehitlerinden biri olan. Ki gelip onu ziyaret edemezse İmam Hüseyin değil, Kerbala o kabul değil. Yine bir yere gelsin. İki kardeş var idi Kerbala'da. İkisi de tesadür edin, Ali'ye karşı dövüşürler. Hazreti Ali'ye karşı. Hazreti Aleyhisselam'a karşı dövüşürler, havarizlendiler. İmam Hasan'la vuruşurlar. Bir ömür Ehl-i Beyt'e karşı muharebede olurlar, dövüşürler. Kerbala'ya gelirler, kum suyu yok, var suyu yok, dövlet suyu yok. Gelirler düşmençliği sebebinden İmam Hüseyin'i öldürmeye. Tesadür edin. Tarih danışıram size. İki kardeştir. Birler ahır vaxtlarıdır. Bu harç Ehl-i Beyt'in katı düşmənidir. Ve bütün ömürlerini Ali ibn Ebu Talib'le, İmam Hüseyin'le vuruşurlar. İndi İmam Hüseyin'i öldürmeye hazırlaşırlar. İmam Hüseyin meydanda tek kalır. Dedi, Helmin Nasir'in yansırını. Bir nefer yoktu mu bana kömür edin. Bu yerde hanımların ağlamak sesi geldi. İmam Hüseyin dedi ki, eşidirsiniz bu kadınlar ağlayır. Bu Peygamberin ailesi, Peygamberin hanımlarıdır, Peygamberin kızlarının sesidir. Bir bunu diyende bu iki kardeşten biri birbirine baktı. Baktı dedi, kardeş eşittim seninle dedi, dedi. Dedi ki, ve sana vaxta ne der biz? Az mı yol olacak? Vaxt çatmayın mı biz de tapak hidayeti? Biz düz yoldayız. Dedi, yok kardeş, düz yolda değil. Çap yoldayız. Dedi, onda niye diyanmışıq? Keçek İmam Hüseyin'e kadar. Atını çapıp geldiler İmam Hüseyin'in yanına. Heç deyir, yüzler olmadı. Hür geldiler baş aşağı. Bunların yüzü olmadı gelmeye. Bir ömür müharibe edildiler. Yüzler olmadı gelmeye. Bir elə başı aşağıya, getdiler, çevirildiler. Yezid koşuyla müharibeye. Öz koşullarıyla. Bir ikisi attan yere düştü. Kerbala şehitlerin hamısının başı üstüne İmam Hüseyin geldi. Bunlar gözlüyor ki, biz ara Hüseyin ara. Bir geldi İmam Hüseyin Aleyhisselam. O tenha, garip, tek adamsız İmam Hüseyin. Geldi, diyandı başlarının üstünde. Dedi, Allah'ın Resulü sizden razıdır. Emirül Müminin sizden razıdır. Anam Zehra sizden razıdır. Kardeşim Hasan ve Allah şahit olsun ki ben sizden razıyam. Görürsen dönende pardon dönür. Allah necə kabul edeyim? Ona göre deyirler, hiç kese yukarıdan aşağı bakmayın. Bilinmiş, sen necə olacaksan, onun aklı necə olacak. Ana məclisinde bu deyirler ki, Hanım Zehra təkcə seyidlerin anası deyir ki, onu sevənlerin anası. Deyirler, biz deyirler, ana. Deyirler, bəli, ama deyirler. Onu sevənler ona ana deyirler. Ana məclisinde bu mövzuda danışır, ananın rəyi yumuşak olarak. Ananın rəyi yumuşak olarak. Hanım Zehra'dan xarş eləyək, hanım, Allah'dan istə, Allah bizim aklımızı xeyirli eləsin. Amin. Bize kömür olsun ki, bu dünyadan imanla köçək. Amin. Yollarından biri deyim sözünü tamamlayayım. Bunun yollarından biri budur ki, insan Allah'ın ona verdiği nimetlərə təşəkkür eləsin. Amin. Bunu eləsin. Bunu eləsin. O adamlar ki, Allah'ın onlara verdiği nimetlere teşekkür edilir, o adamlar çok ehtimal yoldan çıkmayacaklar. Çok ehtimal yoldan çıkmayacaklar. Bir hadis okumuşam adamın küçük izbiri olur. Buyurur ki, hel nücazi iller kefur, biz naşükürlerden başkasına ceza verelim mi Allah'ım? Yani kime ki ceza vereceğiz? Mütlak naşükürlüğüne göre. Şükür ancak ona göre de yemek yiyenden sonra desen şükür sana. Şükür budur ki, namaz kılasan, namazda şükür eylesin. Her gün şükür eylesin ki, gün batır, ben dinleyem. İlahi şükür sana ki, bu günüm de imanda geçti. Bunun şükürünü yerine getirin. Ziyaret-i Aşura okuyunu bakırda diyor, Allahümme lekel hem de şakirin lekel. İlahi sana şükür eylem ki, Hüseyin'im var. Sana şükür eylem Fatıma'm var. Hazreti Zehra'nı tanmışam. Şükür eylem insan tevazucar olur. Neymeti ağasından görür, özündən yok. Demir mənimle, bir sənə düşür ki, layiq olmadığım halda mənə neymət verir. Ama Allah Kur'an'da gireyi verir. Buyurur ki,
ve qalilun min ibadiyyə şəkur. Bəndələrindən az qismə şükür edir. Bir dənə şükür edəndən danışım, sözünü tamamlayayım. O şükür edənlərdən biri Əvəl Kəzarəddir. Bilirəm ki, siz onu çox istəyirsiniz. Onun adının sizin qəlbinizdə başqa təsiri var. Mən bilirəm, eşitmişəm də bu yerlərdə ümumiyyətlə Azərbaycan xalqı və sizlər xüsusən Əvəl Kəzarəni çox istəyirsiniz. İmam Hüseyn ona dedi, bir nəfsi əndə, canım sənə qurban olsun, qardaşım. Məsud İmam Hərədava demək, canım sənə qurban olsun. Əvəl Kəzarəyə bu sözü deyəndə, dedi ki, gör mən kiməm, Hüseyn mənə deyir, yox, Xəzarətdən əldim, gör, nə ağad İmam Hüseyn ki, mənim kimisinə deyir, canım sənə qurban olsun. İki dənə yanaşmaya var. İndi imam tərifləyər, özündən razı olar, deyər, gör məni kim tərifləri. İndi imam tərifləyər, özünə baxar, imama baxar, deyər, sən nə qədər ağasan ki, mənim kimi nalayıqa bu sözümüzdən. Əvvəldə zara ona görə hamdan ləyaqətlidir. Çünki özünün nalayıq sayıdır, özünün dəyərsiz sayıdır imam Hüseynin qabanında. Bu yol da belədir, adam özünü dəyərsiz sayıdır, Allah dəyərəmdir. O axın nəfəsində, can verən vaxtda, o demədi ki, oğlum kəsildi Hüseynin yolunda, o belə demədi. O demədi ki, gözümə ox dəydi Hüseynin yolunda, belə demədi. Demədi, bədənimə yara dəydi Hüseynin yolunda, belə demədi. Dedi ki, Hüseynin balalarına su aparan mənə. Onu dedi. Elədiyini demədi. Dedi ki, mən neynəsəm də azdır, amma mən Rüqəyyəyə söz vermişdim. Onun adını elə-belə çəkmədim. Hanım Zəhranın yanında əvvəl-fəs kimlər yox idi? Hüseyin ilə Həsən az idi, az idi sayıları. Əvvəl-fəs kimlərinin sayı çox olsaydı, o zülümlər Əzrət Fatıməyə edə bilməz. Əzrət Fatımə, necə əvvəl-fəs ağa İmam Hüseyin yolunda, Əzrət Zeynəb İmam Hüseyin yolunda qamçılandı, hanım Zəhrada Məyvayid Əl-Əl-Əsəlamı yolunda verir. Bir gəldi, məsiddə çıxış elədi. Əlinin qolunu bağlamışlar, qolunu açıqlar. Əl-Əsəlam Xəzarətdən başını aşağı salır. Görür ki, Zəhra varlığını onun yolunda verir. Əl-Əsəlam Xəzarət çəkəndə gəldi, bir dolandı Həzrət Əlinin başına. Ruhi, ruhi kəlfida. Nəfsliydi, nəfsi kəlbiqa, ya Əvəl Həsən. Ruhum ruhuva, canım canıva fədə olsun, ya Əvəl Həsən. Nəyin var sənə qurban olsun, sən niyə xəzalət çəkirsən? Axır saatında dedi, Əli məndən razısan. Əl-Əli Salam ağladı, Zəhra yeri var, mən səndən soruşur. O bundan xəzalət çəkir, o bundan xəzalət çəkir. Bir-birindən xəzalət çəkirlər. Elə əziz insan idi, ona görə onun dəxil edəndən sonra torpağın üstünə döktü, deyil ki, yazılı var ki, dünyanın qəmləri əlinin sinəsinə döktü, ağlaya-ağlaya belə dedi. Bir fatına, la xeyrə bəbəki fil həyat. Bir zəhra, səndən sonra da yaşamanın xeyri yoxdur. Daha həyatın dadı yoxdur, həyatın duzu yoxdur. Görün, nə əzəmətli xanımdır. Əlin kimi, Allah aşıq ki, səndən sonra yaşamanın mənəməz. Görün, Əzrət Fatına kimi. Allah bizi o xanımın İnnəm bir nəsib eləyəm. Amin. Hamımızı salama biləsin. Allah bizi bu yoldan ayrı salmasın. Amin. Allah bizi dünyada Əhl-i Beytin ziyarətindən, qiyamətdə şəfaətindən bir nəsib eləyəm. Amin. Mən bir daha təşəkkür edirəm. Axırda da yəqin dua eləyəcəyəm. Mən ehtiqarım var ki, məclislərdə dualar tez qəbul olur. Seyid oxuyandan sonra dua eləyəcəyəm yəqin ki. Amma sizdən, hamınızdan qarşım var ki, həmişə mənim dualarınızda yad eləsiniz. İnşallah məclis qutlarından sonra da mən çalışacağım ki, mümkün qədər sizinlə əl verib görüşüm, sizdən salamlaşım yaxından. Sizin hamınızın əlinizdən öpürəm, gözlərinizdən öpürəm, bir daha təşəkkür edirəm ki, müxtəyib məclisdə iştirak etsin. İnşallah Seyyid Deyman operat adlı da bir yerdə dua eləyərik və bir duam da olur ki, Allah bizim şəhidlərimizin Azərbaycan azadlı uğrunda canından keçən şəhidlərimizin ruhunu tanı qadrı Zəhra-yı ona verəsin. Amin! Sağ olun da salam aleyküm var. Allahümme sələm Muhammed, Ali Muhammed.
salli ala Allahumme salli ala
Hüseyin diyen de ana
Oh yeah.
Allah.